Bayram tətilinin ilk günü rayonlara üst tutanların sayı xeyli artıb. Bakı Beynəlxalq Avtovağzal kompleksində adi günlərlə müqayisədə bugün daha çox sərnişin var. Allah görsə Qəbələyə gedirik. Bayram tətilinlə bağlı inşallah bir həftəlik. Bilet tapmaqda çətin çək. Heç bir şey. Biz bir gün əvvəldən rezerv eləmişdik. İndi sağ salmaq gedirik inşallah. Yolunuz hansı istiqamət? Balakənə gedirəm inşallah. Bayrama gedirəm. Özüm də burada tələbəyəm. İnşallah sağ salmaq gedib çatarı. Sən də bilet tapmaq çətin olmadı? Yox, xeyr. Bir həftə qabaqdan almışdım bileti. Yəni problem olmadı mənim üçün. Sərnişin sıxlığı nəzərə alınaraq Bakı Beynəlxalq Avtovağzal kompleksi martın 27-sinə qədər gücləndirilmiş rejimdə fəaliyyət göstərəcək. Qurumun mətbuat katibi Samir Səfərovun sözlərinə görə, adi günlərlə müqayisədə bayram günlərində sərnişin daşıma üçün 2 dəfə çox avtobus cəlb olunub. Sərnişin sıxlığı nəzərə alınaraq xətlərə əlavə avtobusa buraxılacaq. Xətdə buraxılan avtobusların intervalına, eləcə də sürücülərin sərnişin daşımada təhlükəsizlik qaydalarına əməl etməsinə tərəfimizdən xüsusi nəzarət olunacaq. Vətəndaşlar biletləri avtovağzalın gündəlik və qabaqcadan satış kassalarından, eləcə də biletim.az portalından onlayn qaydada əldə edə bilərlər. Vətəndaşlara tövsiyəmiz odur ki, biletləri onlayn qaydada əldə etsinlər, rahat şəkildə avtovağzala gələrək səfərlərini həyata keçirsinlər. Bir statistik məlumat da nəzərinizə çatdırım ki, dünən mart ayının 17-si 369 reys ilə 11858 sərnişin rahat və təhlükəsiz şəkildə mənzil başına çatdırılıb. Adi günlərdən müqayisə etsək, 2 dəfədən çox nəqliyyat vasitə, kənar nəqliyyat vasitələri sərnişin daşımaya cəlb olunub. Bayram günləri də çalışacağıq tam gücümüzlə işləyək və sərnişinlərin tələbatını tam qarşılayaq. Həmçinin o da qeyd olunub ki, tətil ərzində sərnişinlər daha çox Gəncə, Qazax, Mingəçevir, eləcə də Quba, Qusar, Xaçmaza üst tuturlar.